Salam, axşamınız xeyir. Artıq bir neçə gündür ki, parlamentin növbədən kənar seçkiləri ilə bağlı müzakirələr aparılır və demək olar ki, hər gün yeni insanlar seçkiyə gedəcəyini açıqlayırlar. Bugün isə Doktor Vasif İsmail ilə müzakirə aparırıq. Doktor Vasif İsmail Sumqayıtdan namizədliyini verəcək. Vasif bəy, axşamınız xeyir. Hər vaxtınız xeyir. Vasif bəy, yəqin ki, parlament seçkilərinə getmək çoxdan planlaşdırırdınız. Hətta növbədən kənar seçki olmasaydı belə. Sözün açıq, bundan əvvəlki parlament seçkilərində mənim qoşulmaq fikrim var idi. Amma daha sonra baxdım ki, biraz xalqın seçki olan marağı azdı. Mən də tək dəstəyim xalq olduğu üçün, o zaman baxdım ki, əgər mənə dəstək verəcək insanlar seçki etmək fikrində değillərsə, o zaman mən niyə bu seçkiyə qoşulum? Ona görə keçən parlament seçkilərinə qoşulmadım. Amma bu illəri elə növbədən kənar da olsa, artıq bütün il boyunca seçkilər haqqında söhbət getdiyini gördüm. Baxdım ki, bu cəmiyyətdə qızğın mübahisələrə səbəb olur. Və bundan belə bir nəticə çıxartdım ki, yəqin ki, bu illəri, yəni artıq 2020-ci ildə təyin olunmuş növbədən kənar parlament seçkiləri yəqin ki, seçicilərin marağına səbəb olacaq, oraya gedən insanlar olacaq. Çünki mən düzgün başa düşürüm. Mənim tək dəstəyim insanların mənə olan etimadıdır. Əgər mənə etimad göstərəcək insanlar seçkiyə gedərsə bir nəticə çıxacaq. Yoxsa ən azından mənim cəhətdən bir nəticə olmaz. Yəni hesab edirsiniz ki, bu seçkidə əsas məsuliyyət seçicilərin üzərinə düşür. Yəni düşünürsünüz ki, saxtakarlıq olmayacaq. Yox, siz indi bu seçkilərin nə qədər biz necə getdiyini görmüşük və burada nələrin olduğunu da indiyə qədər görmüşük. Bu sənədləşdirilib və bunları danmaq mümkün deyil. Yəni qalxıb seçki sözsüz ki, ədalətli olacaq, bu fikri səsləndirmək biraz yumşaq desək, sadəlövhlük olardı. Amma insanlar seçkiyə nə qədər çox maraq göstərsələr, seçkidəki neqativ hallar bir o qədər azalar. Yəni bunu da təcrübə göstərir. Çünki seçkidə ən böyük problem seçicinin ona maraq göstərməməsidir. Amma bu illəri mənim gördüyüm qədərindən seçici marağı var və bu seçici marağı da bu parlament seçkilərində nəyəsə nail olmağa bizə yardımcı olacaq. Vasif Bey, konkret olaraq niyə parlament seçkilərinə gedirsiniz? Planlarınız nədir? Benim bu dəqiqə planlarım əlbəttə ki, parlamente düşməkdir. Amma sözün açıq parlamente düşüb orada oturmaq çox da maraqlı deyil. Mənim onsuz da bütün günümü tutan bir işim var. Mən də işimi sevirəm. Sözün açıq yerimdən də çox rahatam. Yəni, tibb universitetində dərs deyirəm, həkimliklə məşğul olan insanlarla görüşürəm, istədiyim vaxt İstədiyim şeyi danışıram, mühazirələr verirəm, nə bilim, kurslar verirəm. Ancaq parlament nəyə görə lazımdır? Çünki indiyə qədər biz bir çox şeydən şikayətlənirik, adətən deyinirik. Mən də bu deyinənlər sırasındaydım. Və baxırsan, görsün ki, xeyr, bəzi işləri görmək lazımdır. Deyinməkdənsə, necə deyirlər, daşın altına əlimizi biz də qoymalıyıq. Bu birinci səbəb. İkinci səbəb budur ki, mənim üçün insanların problemləri təkcə artıq tibbi cəhətdən deyil, ictimai cəhətdən də çox maraqlıdır. Mən bu insanlarla müntəzəm görüşüb, yəni parlament seçkilərini əgər kazansam, parlament, yəni bu mandatım olduğu müddətcə insanlarla leqal görüşüb, onların dərdini dinləmək təkcə tibbi cəhətdən deyil, artıq onların sosial, digər problemlərini həll etmə cəhətdən. O cür görüşüb və bu cür bir fürsət istəyirəm. Bu fürsətin mənim özümə də çox böyük qatqısı olacağını düşünürəm. Çünki insan əgər bir şey onun özünə maraqlı deyilsə və onun özünə bir şey qazandırmırsa, orada başarılı olmaz. Mən inanıram ki, parlament seçkilərindən sonra əgər mən burada uğurlu olsam, insanlar mənə etimad göstərsə, mən onlar üçün bax bu cür şəraiti yaradaram, həm də buradan eyni zamanda özüm də faydalanıram insanların mənim üçün maraqlı olan problemlərini öyrənmək üçün. İndilik mənim planım budur. Vasif Bey, koalisiya şəklində gedirsiniz. Yəni blokda təmsil olunacaqsınız, realın yaratdığı blokda. Bəli. Nə üçün müstəqil yox koalisiyada təmsil olunursunuz və ümumiyyətlə bunun fərqi nədir? Sözün açığı əslində o qədər böyük fərqi yoxdur. Çünki mən yenə müstəqil namizədəm. Mən realın namizədi deyiləm. Mən realdan sadəcə koalisiyaya gedirəm. Yəni müttəfiqlik qururam. İndi koalisiya biraz xarici sözdür. Müttəfiqlik qururam. Bunun da çox sadə bir səbəbi var. Mən həkiməm və indiyə qədər ömrümü də bütün günümü də həkimliklə keçirmişəm. Yəni bu özümü bildiyim ömrümü. Mən sözün açığı seçki prosesi, seçkiyə necə gedilir, burada nə olur, hansı sənədlər doldurulur, burada nəyə diqqət etmək lazımdır, məsələn, məsələlərində mənim heç bir fikrim yoxdur. Yəni, bu məsələlərdə mənə kimsə kömək eləməlidir. Bunun üçün də realdakı dostlardan yaxşı imkan tapa bilmədim. Yəni, mən tək başına getsəm, gərək hər şeyi tək başına görəydim. Ola bilsin ki, sənədlərdə nəyəsə bir çətinliyim olacaqdı, nəyəsə bir səhv eləyəcəkdim.','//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 
Hem de ki, bizim necədir, bir yerdə bir var tək gedəsən, bir də var ki, yanında insanlar olsun. Yanında insanlar olanda həyat daha maraqlıdır, da proses insana daha azmış gedici gəlir. Çünki şəxsən mənim özüm, bu mənim özüm üçün çox belə bir xüsusi bir təcrübədir. Ürkürəm yəni və biraz da belə həyəcanlı yapsınız məsələn. Vasif bəy, mən sizin sonuncu postunuzu oxudum. Qeyd edirsiniz ki, Sumqayıtda böyüyüb başa çatmışam. Ona görə də Sumqayıtdan namizədliyimi verirəm. Bəs necə fikirləşirsiniz? Sumqayıtlılar, seçicilər sizə səs verəcəkmi? Qazana biləcəksinizmi bu etimada? Dünən yazdığım postda artıq 24 saatı dolmadan 2500 reaksiya gəlib. 100 paylaşma olub. Bu göstərir ki, insanların buna marağı var. Var, amma bunlar Sumqayıtlılardır mı? Yoxsa Bakı əhalisi? bu cümlədən də Sumqayıtlar. Bir də ki, bu işin hələ sosial media tərəfidir. Bir də o var ki, mən Sumqayıtdan bir yerə çıxıb getməmişəm. Mənim ailəm hələ də oradadır. Qohumlar vams orada yaşayır. Orada ətrafdakı insanlarla mən müntəzəm görüşürəm və onlardan bu sözü mən indi yox, illərdir eşidirəm ki, Vasif, sən nə vaxt tərpənirsən? Yəni, bax, indi tərpənmə niyyətinə keçdiyi necə deyərlər. Bir də, Vasif bəy, səhv eləmirəmsə 41 saylı dairədən verəcəksiniz namizədliyinizi. Həmin dairədə ən azı sizin üçün rəqib saya biləcək bir namizədiniz varmı? Bu dəqiqə o dairədən mənim bildiyim qədərlə namizədlik niyyətlərini açıqlamış bir Müsavat Partiyasının üzvü hörmətli Könül xanım Alı var. Jurnalisti, yaxın tanıyıram. İkinci, Valla elə rəqibim olduğu üçün biraz xoşbəxtəm, yəni sözləşim. Ondan daha yaxşı rəqib. Yəni, bilirsiniz, hamı bu məsələlərdə belə mütləq mən seçilməliyəm, mütləq mən seçilməliyəm kimi baxır. Yox, mən elə baxmıram. Yəni, mən ümumiyyətlə, yəni, biri udsun, biri udussun paradigmasında baxmıram məsələlərə. Mən ümumiyyətlə bütün məsələlərdə indi qədər hamı bir şəkildə udsun. Düzdür, hamı öz istədiyinin hamısını ala bilməz, amma arada paylaşaraq müəyyən bir şeylər ola bilər. Mən sözsüz ki, burada qalib gəlmək istəyərdim və inanıram ki, mənim seçilməyim Könül xanım üçün çox yaxşı olardı. Sözüm açıq, Könül xanım seçilməyi də mənim üçün yaxşı olardı. Mən bundan çox da narazı deyiləm. Başqa iki namizəd daha açıqlayıb. Bunlardan birisi Xətai bəydi, o birisi isə Vüqar bəydi, Sumqayıt sakini bir insan. Yox, mən yəni sırf soruşuram, rəqib ola biləcək kimsə varmı? Əlbəttə ki, müsavat ciddi bir qurumdur və müsavatın namizədi də mənim üçün ciddi bir rəqibdir. Vasif bəy, dünən biz Azər Qasımlı bəylə yayımı apardıq və o qeyd elədi ki, əgər bütün müxalifət ümumilikdə boykota getsəydi, mən də boykot eləyəcəkdim. Daha sonra fikir verdim ki, fikirlər haçalandı, bölündü və bir qisim seçkiyə getməyin tərəfdarı oldu, bir qisim boykot. Ona görə də şəraitdən asılı olaraq mən də seçkiyə namizədliyimi verməyi düşündüm. Siz də bu fikirdə olanlardansınız, yoxsa lap başdan bəri istəyirdiniz ki, nə olur olsun, yəni seçkiyə gedəcəkdim? Siz, mən biraz belə ictimai fəal kimi görünürəm kənardan və hətta bir çox insan məni müxalifətçi kimi bilir. Amma mənim heç bir müxalifət partiyası ilə və ya arası bir partiyayla bir əlaqəm yoxdur. Mənim üçün partiya daxili siyasət və ya partiyalar apardığı siyasət sadəcə kənardan izləyən bir insan kimi maraqlıdır. Mən özüm müstəqil bir namizədəm və sözün açığı, mənim baxdığım yeganə parametr insanların bu seçkiyə marağıdır. Mən insanlarla bu seçkiyə maraq gördüyüm üçün bu seçkiyə getmək istədim. Yəni, burada müxalifətin hansı qərar verəcəyi şəxsən mən öz adına söylüyorum. Mənim üçün diqqətə alardım, amma mənim qərarıma çox ciddi təsir göstərməzdi. Yəni, mən inanıram ki, bu mənim şəxsi inancımdır. Sözsüz ki, mənim bu inancımı da bir çox insan, bir çox tərtib qurum da paylaşır. İnsanların seçkiyə marağı olsa, seçkilərimiz daha ədalətli və daha məhsuldar keçər. Mən heç vaxt vaxtımı siz məhsuldar olmayan şeylərə xərcləmək istəmirəm. Mən inanıram ki, bu seçki məhsuldar olacaq. Ona görə də fərd kimi, müstəqil bir namizəd kimi buna getməyə qərar verdim. Və bu məsələdə də mən həmfikir olan bir qurum var, yəni Real Partiyası. Və eyni zamanda mənim o seçkiyə, belə də özümü də şəxsən bir marağımı yaradan bir qurum da Real Partiyası idi. Yəni o da bu işdə iştirak eləmişdi. Onu gördüm, mən onlarla məsələn müttəfiqlik qurmaq istədim və hələ mən indi onlar başqa kimlərlə müttəfiqlik qurub bilmirəm, 2-3 nəfəri mən bilirəm. Amma zənnimcə, elə dünən gördüm ritorikayla, yəni ki, əlavə bir 20-30 müstəqil namizədlə daha müttəfiqliyi imzalayacaqlar. Kim bilir, bəlkə Azər Qasımlı ilə də
tabii ki imzalayabilirler. Başbey, çok qəribədir. Yəni söhbət elədiyim neçənci namizədsiniz ki, deyirsiniz, əgər insanlar gəlsələr seçkiyə, nəsə bir dəyişiklik etmək mümkündür. Ancaq baxın, tarixə baxdıqda bu o qədər də belə deyək də şanslı, ümidli görünmür. Məsələn, 2003-cü il hadisələrində insanlar seçki aktivliyi böyük idi. Hətta insanlar oğurlanan səsləri üçün meydanlara çıxmışdı. Ancaq nəticə olaraq qaldı. Burada parlament seçkiləri ilə ölkə başçısı seçkilərini məncə ayırmaq lazımdır. Parlament seçkiləri biraz daha fərqli məfhumdur. Bu məfhumda hakim qüvvələrin qorxacağı çox da ciddi bir şey yoxdur. Hələ indiki referendumdan sonraki bu dəyişikliklər ki baş verir və artıq ölkə başçısının parlamenti buraxmaq səlahiyyəti əldə edib. Ondan sonra bunların parlamentin o qədər qorxacağını zənnetmirəm. Məncə hakimiyyət özü parlamentdə danışılmasını, parlamentin idarə etmədə müəyyən qədər iştirak etməsini daxilən istəyir. Bu mənim şəxsi fikrimdir, mən bunu heç bir şeyə əsaslandıramaram. Amma yəni ağıl, yəni bir insan ağıllıdırsa, belə də müəyyən bir məntiqlə hərəkət edərsə, parlamentin bu dəqiqə biraz daha canlı olmasının ilk növbədə hakimiyyətə faydası var. Ona görə də mən prezident seçkiləri ilə parlament seçkiləri məsələdə ayırmağın tərəfdarıyam. Və düşünürsünüz ki, bu dəfə müxalifət buraxılacaq parlamente və yaxud da ki, müstəqil namizədlər. Mən belə söyleyeyim. Məncə arxasında xalq dəstəyi gördükləri namizədlərlə hesablaşmaq məcburiyyətində qalacaqlar. Çünki bax indiyə qədər bir ildir, hətta son 2 ildir biz baxırıq ki ictimai fikri saymağa başlayıblar. Biz nə istəyirik? Biz istəyirdik ki insanları ictimai fikri saysınlar. Bunu eləməyə başlayıblar. İnsanlar da oraya gəlib seçkidə səs versələr, hakimiyyət də oturub düşünəcək ki, yəni bu qədər bunun arxasında dəstək var. Biz niyə bunu bir şekilde başka yollara el atak ki. Bence hakimiyet özü de çok hesaplayacak meseleleri. Ona göre de indiye kadar ki ben son 1 ilde, 1 yarımda gördüğümüz ki içtimai fikri sayırlar. Ve hakimiyetin bence bu seçkilerde insanların marağını sayacağını düşünüyorum ve ben buna inanırım. Hətta məsələn hakimiyyəti ən sərt tənqid edənlər belə parlamentdə təmsil oluna bilər deyirsiniz. Eğer Məsələn seçici Azər desteği Qasımlı deyir ki, mən düşünürəm ki, ən sərt tənqidçiləri parlamentə buraxmayacaq hökumət. İndi bir Azər Qasımlı mənim aramda bir fərq var. Azər Təbii. Qasımlı peşəkar politoloqdur, yəni siyasətşünasdır. Mən isə peşəkar həkiməm. Mən insanların sözünü oraya demək üçün getmək istəyirəm. Azər Qasımlı isə siyasətşünasdır. Əlbəttə ki, bu məsələlərdə ola bilsin ki, Azər Qasımlı sözü mənim sözümün qabağına keçə bilər. Yəni bu politoloji məsələdir. Mən bu məsələdə sözün açığı çox fikir bildirə bilmirəm. Niyə? Çünki Azər Qasımlı kimi bu işi təqib eləmirəm. Baxın, Vasif Bey, uzun müddətdir, yəni bu söhbətlər ortaya çıxandan səslənir ki, kim ki namizədliyini verir, hökumətdən mandat umur. Hökumətlə razılığa getməyə hazıram siqnalı verir. İstəyirəm bu fikirlərə münasibətinizi bildirəsiniz. Siz hər kəsin söz demə azadlığı var, ifadə azadlığı var. Baxın, mən həkim işləyirəm, urologam. Mənə çox rahatlıqla deyə bilərsiniz ki, əşi bu da gedib qarnını doldurmaq və ya pul qazanmaq üçün bu işi görür. Bilə baxanda doğrudur. Yəni, həqiqətən də mən nəyinə yaşayıram? Yəni, gördüyüm işlə. Amma siz burada niyyət çox vacibdir. Mənim niyyətim sözcü olmaq. Mənim niyyətim insanların sözünü çatdırmaqdır. Mənim niyyətim bir şekilde bu insanların etimadını hiss eləmək. Çünkü insanların etimadını hiss eləmək insan hakikaten çok hoşbəxt edir. Siz eyni prosese bakanda benim niyetim ve benim gördüklerim biraz farklıdır. Ola bilsin ki o sözü diyen yoldaşlar da biraz bakanda ben onların dediğim de altta bir hakikat var da. Yani sen Milli Meclis seçilmek istiyorsan, namizetini vermişsen demek ki sen de mandat kazanmak istiyorsan. Ama biz ona kazanmak değiliz. Kimse buna ummak değil. Düz arasında məna fərqi var. Ama dediğim gibi bir mesele hakkında birçok fikir olabilir de. Bu da onların fikriydi. Aydındır. Vasif Bey, çok sağ olun. Teşekkür ederim size maraqlı sohbet için. Çok sağ ol. Sağ ol. Teşekkürler, uğurlar. Sağ ol, çok sağ ol. Helalik.